özümüz gibi. Adam kimi, bak, şəraiti yox, yadı yox, mıs kimi suunu. Qanamıza müraciət edən Hacı Qabul sakini Hökümə Əmrəsonova yaşadığı şəraitdən şikayətlənir. Onun qızının əlilliyi var. Vətəndaş bununla bağlı icra hökumətinə müraciət etsə də problemlərinə baxan yoxdur. Bağlı. Hə, icrada olmuşuq. Gəlirlər, baxırlar, deyirlər fondda pul yoxdur. Fondda pul yoxdur. İcra hakimiyyətinə müraciət eləmisiniz? Hə, hə, dönə-dönələrlə qəbulunda olmuşam özüm. Nə deyirlər oradan sizə? Heç nədir, deyir gedginə, gələrik, baxarıq. Dör, pul, fonddan pul yoxdur. Nə vaxtda fondda pul olar, onda baxırlar. Hacı Qabul rayon icra hakimiyyətində kimlərə müraciət eləmisiniz? İcranın özünə. Mirbala müəllimə. Özü də gəldi, baxdı. Dedi, burada yaşamaq mümkündür, iş çoxdur. İş çoxdur. Qaq pəncərəmi də zakaz verdi, sonra daldan suya deyib ki, çox pul tutdu, verə bilməyəcək. Verə bilməyəcək. Burada necə yaşayırsınız? Bilir, bax, bu uşağın zinəyən içində, gecələr öyüdə qurbağada, qurtdan, quşdan olur, yata bilmir, bax, bu uşaq. Və necə dolanırsınız? Nə? Dolanışığımız da olduqcan çətindir, bax, bir dənə onun pensiyasıdır. O da atasının puludur. Yəni yetim pulluq alır. Hə, hə, hə. Bax bizim dolanışığımız kəs qonşulardan da xəbər ala bilərsiniz. Bizə qonşular əl tutur. Həyat yoldaşınızı neçə ildir itirmisiniz? 5 ildir. 5 ildir. Bu 5 il ərzində sizə heç bir dövlət yox, orqanından köməklik göstərilməyib. Yox, yox, görməmişəm. Nələ verilməyib. Bir də içəri otaqlara da baxaq. Hə, gir bax orada. Sən bax girdiyimiz kimi görürük ki, yuxarıda nə padolok yoxdur. Nə pəncərələri yoxdur. Hal-hazırda bax pəncərəsiz çox bərbad bir şəraitdə yaşayırlar. Çox bərbad bir vəziyyətdə yaşayırlar. Köhnə icra hakimiyyətinin dövründə də müraciət eləmişdiniz? Hə, hə. Əhməd müəllimin dövründə. Əhməd müəllimində. Sahib müəllim mənə dedi ki, sənin valideynlərin ağlı hara getmişdi ki, özünüzə sənə ərə veriblər. Bax, mənə elə sual verdilər orada. Yəni, icra hakimiyyətinə... Hə, olmuşam. Hacı Qabul rayon icra hakimiyyətinə getdiyiniz zaman sizi qəbul eləyirlər. Eləyirlər, burası baxmırlar sözümüzə, görürük. Qəbulundan görürük, baxılmıyır.